Marinoli Meriyasın Gənc İdeyalar müsabiqəsində qalib gəlmiş layihələrin siyahısı məlum olub. Proqramın məqsədi vətəndaşları maarifləndirilməsi və inteqrasiyası, sağlam həyat tərzinin təşviqi, ətraf mühitin mühafizəsi və bərabər imkanlardır. Meriyan Gənclər İşi üzrə mütəxəssisi Maryam Kişalaşvili Marirotis ilə söhbət zamanı bildirdi ki, hər layihə üçün maksimum məbləğ 3000 laridir. Ümumilikdə 23 layihə qəbul etdik. GHT üzvləri, özünü idarə nümayəndələri və fəal gənclərdən ibarət işçi qrupu layihələrin məqsədinin uyğunluğunu müzakirə etdilər. Yekun nəticədə 11 layihə müsbət dəyərləndirildi və müvafiq olaraq hamısı maliyyələşdirildi. Gənclər bu layihələri 25 dekabr tarixinə qədər həyata keçirməlidir. Öz tərəfimizdən bu layihələrin həyata keçirilməsi üçün lazım olan köməyi edirik. Qalib gələn layihələrin müəllifləri Aram Akopyan, Sərxan Rızayev, Makan Minti Şaşvili, Zakir Ayvazov, Fariz Rızayev, Vəli Dəmirçəlov, Maya Ekoloji Klub, Orxan Məmmədov, Gülgün Məmmədxanova, Zahar Xəlilovdur. Marinoli Meriyasının Gənc İdeyalar müsabiqəsi 2020-ci ilin 21 iyun tarixində elan olunub. Müsabiqədə Marinoldə qeydətdən keçmiş gənc təşkilatlar, təşəbbüs qrupları və maraqlanan gənclər iştirak ediblər.